Görəsən bugün kütləvi surətdə istehsal olunan crossoverlər dünyasında iri və güclü əsl offroad avtomobilləri üçün yer qalıb mı, yoxsa belə dinozavrlar mezozoy arasında qeyb olmalı idi? Xeyr, xoşbəxtlikdən bu gün də möhtəşəmliyini və rama konstruksiyasını qoruyub saxlamış modellər istehsal olunur və əgər belədirsə, deməli tələbat da tükənməyib. Çünki bu gün bu mastodontlar ənənəvi üstünlüklərini ən müasir texnologiyalarla zənginləşdirə biliblər. Avtografın obyektivində Amerika sənəsi GMC Yukon'dur, ən yeni GMC Yukon. Əvvəlki Yukonların xarici görkəmində bir disproporsionallıq var idi. Açığını desək, yöndəmsiz xuligana bənziyirdi. Ona demək istəyirdin, Yukon keçmə bizim məhlədən. Yeni model məntiqli və proporsional eksteryerə sahib olub. İlk növbədə zövqlə dizayn edilmiş radiator toru, bamperlər və əlbəttə diodlu işıq texnikası sayəsində. Belə avtomobil barədə danışmaq çətindir və bəlkə heç lazım da deyil. Şəxsən, mənə onun ətrafında gəzmək daha çox xoş gəlir. Sanki bir qalanın sirrindən agah olmaq istəyirəm. Görürsən, nədən? Səni dünyanın bir çox ölkələrində belə sevirlər. Nəhəng avtomobilin yanacaq sərfiyyatından ehtiyat etmək lazım deyil. Son texnologiyaların sayəsində bu göstərici qat-qat endirilib. Axı, bu necə ola bilər? Bəli, qısa dayanacaqlarda, yəni tıxacda və ya svetoforda mühərrik özü sönür. Asta sürətlərdə isə ehtiyac olmadığından 8 silindrindən 4-ü çalışır, 4-ü isə yuxuya gedir. Bu avtomobildə təyyarələrə layiq təhlükəsizlik sistemləri var. Məsələn, əgər cruise control aktivdirsə, sıx nəqliyyat axında sürücü əsasən sükana nəzarət etmək vacibdir. Birdən o eləci unutsa belə, ağıllı elektronika qarşıdakı maniyə ilə toqquşmaya yol verməyəcək avtomobili, özü dayandıracaq. Təhlükəsizlikdən söz düşdüsə, davam edək. ABS, ESC, kurs stabilliyi, brake assist, traction control, park assist və yol şəraitinə uyğunlaşan asqı stabil track sistemi, hərəkət zolağına nəzarət edən, hər tərəfdə mümkün ola bilən toqquşmalar barədə xəbərdarlıq edən sistemlər, zərbə udan kuzov, çoxsaylı frontal və yan hava yastıqları, komfort sistemləri nəzərdən keçirək, açarsız salona daxil olma funksiyası, doğma dilləri tanıyan və onlardan komandalar gözləyən multimedia sistemi, 8 düyümlü sensorlu display, yaddaşlı MyMedia kitabxanası. Mövcud sistem bütün qadjetlərin fəaliyyətini dəstəkləyir, onlara cərəyan mənbəyləri təklif edir. Bundan əlavə, navigasiya, bluetooth, istənilən müasir daşıyıcılardan siqnal alaraq, keyfiyyətli musiqi translasiya edən premium boss ses sistemi, arxa sərinçilər üçün 9 düyümlü ekranlar və Blu-ray daxil olmaqla əyləncə sistemi, adaptiv cruise control, ətraf kameralar, yağış və işıq sensorları, bütün bunlar samballı siyahının tam olmayan hissəsidir. GMC Yukon'dan danışarkən salonun və bagaj bölməsinin tutumluğu mütləq qeyd olunmalıdır. Bu avtomobildə 8 nəfər rahat səyahətə çıxa bilər. Əgər bütün oturacaqlar qatlansa, təsəvvür edin, 2,7 kub metr məkan alınır. Bu ki, əsl vagondur. Mütəxəssislərin fikrincə, Yukon'un əsas yeniliklərindən biri onun 8 pilləli avtomat sürət qutusudur. Mühərrik isə bizə tanışdır. 420 at güclü, 6,2 litr həcmli motorun nüfuzlu fırlanma anı var, 623 Nm. Lakin belə möhtəşəm güc aqregatının fantastik iştahından danışmağın yeri yoxdur. Şəhərdən kənar yollarda bu göstərici 11,2, şəhərdə isə 15,5 litrdir. Şəhərdə belə nəhəng avtomobildə hərəkət etməyin özəllikləri var. Əvvəla ətrafa yuxarıdan aşağı baxırsan, yəni istənilən mənada. Qonşu sürücülər bu gəmini görəndə hər ehtimala qarşı yol verirlər. O elə yumşaq hərəkət edir ki, həqiqətən gəmini xatırladır. Ölçülərinə baxmayaraq, idarələnməsi olduqca asandır. Lazım gəldikdə isə bordür filan onun üçün heç bir maneə deyil. Əlbəttə, iri klassik offroad avtomobillərinin əsas vəzifəsi istirahət günlərində ailəni və ya dostları təbiətin qoynuna aparmaqdır. Yeni GMC Yukon bu vəzifənin öhdəsindən asanlıqla gəlir. Avtomobili tanışlıq üçün GM Bakı Mərkəzi təqdim etdi.